Birincisi gömrükle bağlı iki önemli məsələ var. Birincisi qanunvericiliklə bağlı. Bu da elə həm də parlament fəaliyyəti ilə bağlıdır. Yani, gömrük komitəsinin bəzi işçiləri, bizim ofis gömrük komitəsinə çox yaxındır. Və mən nahara tez-tez gedəndə bir Elmlər Akademiyası metrosuna yaxınlıqda bir kafe var, Türk kafesidir. Yaxşı yeməklər var. Orada çox Ya. zaman gömrük işçiləri olur. Yəni nahar vaxtı gömrük işçiləri ora gəlir. Bir hamısı belə tanımıram heç birini. Təbii ki formada olurlar ama belə görürsən ki tanıyırlar. Bəziləri salam verir, bəziləri arada belə deyirlər ki, vallahi müəllim bizlik də deyil, qanunvericilikdə bəzi problemlər var. Hə, orada bəzi məsələlər var. Məsələn, gömrük rüsumlarının özünü gömrük komitəsi təyin etmir. Gömrük rüsumları və onun alınma qaydalarını Nazirlər Kabineti və gömrük haqqında qanunvericilik tənzimləyir. Və burada hə, ciddi dəyişikliklər var və burada parlamentdə olsaydıq bir 5 nəfər, 10 nəfər israrla hər dəfə bunu gündəmə gətirib, təkliflərlə çıxış eləyib və ölkənin gündəminə çevirə bilərdik. Də hər dəfə 5 nəfər, 10 nəfər deputat bunu hər iclasda qaldırsaydı, mütləq bu ölkənin bir nömrəli gündəminə çevrilə bilər. Bu qanunvericiliklə bağlı məsələlər var ki, bəli, bu gömrük komitəsinin özündən asılı deyil. Ama bəzi əsas problem ondan ibarətdir ki, gömrük işçiləri və gömrük rəhbərliyi gömrük orqanlarının fəlsəfəsi nədir? Bu niyə yaradılıb dünyada və bu nəyə xidmət eləməlidir? Ya onu bilmirlər, heç bilmirlər, anlayışları yoxdur. Çünki mən daha çox ona tərəfdarım ki, bilmirlər. Çünki Səfər Mehdiyev hər dəfə, hər ayın əvvəlində çıxır bir tweet atır və bir bəyanat verir ki, planda nəzərdə tutulduğundan məsələn 150 milyon, 200 milyon artıq vəsait toplanmışdır. Yəni sanki adam ayaqqabı fabriki işlədir, sanki adam bir biznes sahibidir və çoxlu pul qazanıb da bundan ölkə büdcəsinə xeyir verib onunla mı fəxr edir? Qardaş, Azərbaycanda gömrük rüsumun və vergi dərəcəsini ödədilən hər manat sonuc etibarilə vətəndaşın cibindən çıxır. İş adamının ağlı qaçmayıb ki, gömrüyə pul versin, ama onun malın xidmətin üzərinə gəlməsin. Mütləq gəlir və sonuncu ödəyicisi biz oluruz. Bax burada problem yaşanır. İki önemli problem var. Birincisi Gömrük Komitəsi son 3-4 ildə yeni bir yanaşma ortalığa koyur və son bir ildə bu daha da artıb. Özünün hətta saytlarında da var. Gömrük Komitəsinin saytında girib baxa bilərsiniz. Deklarasiyanı doldurmaq istəyən de yazılır ki, qeyd bu deklarasiyada göstərilən qiymət, məsələn avtomobilin qiyməti mübahisələndirilə bilər Gömrük Komitəsi tərəfindən. Yəni siz avtomobil almışsınız Amerikadan. Heç tanımırsınız insan internet üzərindən alır da insanlar bu dəqiqə. Invoice-ı da internet üzərindən sənə gəlir, ödənişi də bank vasitəsilə edirsən. Gömrük komitəsi deyir ki, mən bu invoice-a inanmıram. Bu rəsmi qaiməyə inanmıram. Sən gedib Amerikalının o John'la danışmışsan, qiyməti aşağı yazdırmışsan ki, ucuz verəsən, gömrük rüsumunu az ödəyəsən. Girirlər Turbaz saytına və avtomobil satış saytına. Baxırlar həmin ildən, həmin ölkədə istehsal olunmuş avtomobillərin bazar qiyməti neçədir. Ona uyğun da qiymət qoyurlar və səndən tələb edirlər ki, sən gömrük rüsumunu aldığın məsələn 5000 dollarla yox, bazarda olan 8000 dollarla, 9000 dollarla ödə. O zaman o ciddi fərq yaranır. Çünki gömrük rüsumu əlavə dəyər vergisi ilə birgə hesablananda çox böyük bir məbləğ alır. Gömrük rüsumunun özü çox olduğuna görə, həm də at gücünə görə hesablandığına görə, həm də avtomobilin dəyərinin də əlavə dəyər vergisinə görə hesablandığına görə sonuc etibarilə də sonradan çox böyük bir məbləğ alınır. Bax bu tələbəlik. Yəni gömrük komitəsi burada qanunu da pozur, özündən qaydalar icad edir. Bu artıq gömrük komitəsinin problemidir. Bir söhbət avtomobillərdən getsəydi dərd yarı idi. Dərman preparatları da elədir. Dərman preparatlarını ölkəyə gətirəndə xaricdə olan və rəsmi invoice-lara inanmırlar. Deyirlər ki, bazarda qiymət bahadır. Ona görə biz baha rəsmiləşdirəcəyik. Və anlamırlar ki, bazarda qiymət həm də ona görə bahadır ki, siz hər dəfə qiymət rəsmiləşdirilməsini bahalaşdırırsınız. Və nəticə itibarilə də qiymətlər bahalaşır. Ölkədə ümumiyyətlə, məsələn, dərman bazarında da bahalaşmanın səbəblərindən biri o rüsumların yüksək olmasıdır. Digər ərzaq məhsulları ilə də bağlı eyni qiymətdir. Mən bunu dəfələrlə Gömrük Komitəsinin rəhbərliyinə sual vermişəm. Hətta əvvəllər televiziyaların birində bir talk show var idi. Gömrük Komitəsinin rəhbərliyindən biri gəlmişdi ANS-in vaxtında, ANS-in yaxşı vaxtlarında. O zaman da o sualı vermişdim ki, necə ola bilər ki, Yeni Zelandiyadan yağ gəlir?
Hamımız bilirik ki, Yeni Zelandiyadan gələn yap Gürcüstandakı Poti limanına gəlir və Poti limanından Gürcüstanın ərazisinə dağılır və Azərbaycana da oradan gəlir. Çünki ya dəmir yolu ilə, ya avtomobil yolu ilə maşınlar. Poti'dan Tiflis'e kadar olan mesafe təqribən 450 km'dir. Yani Poti'dan gəlir və Tiflis'de satılır. Tiflis'de həmin Yeni Zelandiya yağının qiyməti ilə Bakı şəhərindəki Yeni Zelandiya eyni yağın qiymətinin arasında necə ola bilər ki 30%, 40% fərq olsun? Mümkün deyil axı bu. Mümkün deyil də. Yəni yol xərcidirsə, hər kilogram yağın üzərinə cəmi 1 qəpik gələ bilər yol xərci əlavə. Hər kilogramın üzərinə 1 qəpik. Çünki 500 kilometr qırmızı körpüdən, yəni Tiflisdən Bakı şəhərinə qədər tutalım o yağın gəlilməsinə hər kilogramına 1 qəpik əlavə vəsait xərclənmiş olar. Lap 2 qəpik əlavə xərclənmiş olar. Amma daha 30%, 40% yox. Deməli, burada söhbət nədən gedir? Bizdə həmin o rəsmiləşdirilmədə qiymətlərin şişirdilməsindən və yaxud da müxtəlif yollarla, müxtəlif rüşvətlə, korrupsiya yolları ilə qiymətlərin artımından gedir. Çünki iş adamı üçün fərqi yoxdur. Rəsmi rüsum da ödəsə, korrupsiya ilə bağlı pul da versə, o vəsait nə qədər xərcləyibsə, o malın üzərinə gələcək. Avtomatik üzərinə gələcək. Bax, bu bir problem. Üçüncü problemi də saysaq, o da gömrük komitəsi vasitəsilə ölkədə yük daşımalarına və ölkəyə malların gətirilməsinə qeyri-rəsmi insarçılığın yaradılması məsələsidir. Bununla biz belə deyəndə mütəxəssislər olaraq gömrük komitəsinin rəhbərliyi adımızı çəkmədən son müsahibələrində deyib ki, kimin əlini qolunu bağlamışıq ki, kim nə istəyir gətirə bilər. Biz demirik ki, sərhəddə gömrükçülər əllərində böyük bir zopa ilə durublar. Ölkəyə mal gətirənin başına zopa ilə vururlar. Yox, məsələn, mən banan gətirmək istəsəm ölkəyə, ədəb ərkanla qarşılayacaqlar sərhəddə. Deyəcəklər ki, filan sənədin düz deyil, get bunu dəyiş. Ekvadordan o sənəd gələnənə qədər o banan çürüyəcək. Və mən bir daha başıma qapaz vurub, heç vaxt o bananı ölkəyə gətirməyəcək. Bax, insarçılıq belə yaranır da, zopa ilə yaratmırlar ki. Yəni, ölkəyə gətirilən malların elə mallar var ki, başqaları üçün, məmurlara bağlı biznes üçün yaşıl işıqdır, yaşıl koridorlardan keçir və tez rəsmiləşir, ölkə bazarına daxil olur. Digərlərinə üçün elə problemlər yaradırlar, özü də çox asanlıqla yaratmaq olar o problemi. Deyirlər, sertifikatda rəqəm oxunmur. Mənim bir tanışımın başına gəlib, ona görə deyirəm. Sertifikatda rəqəm oxunmur, gedin bunun təzəsini gətir. Təzəsi də Latın Amerikasındadır. Onu təzdən məktub yazasan, alasan, göndərəsən, özü də internetdən gəlməsi olmaz, bunun əsli lazımdır, poçtla göndərilməlidir, poçtla gəlib çatmalıdır. Bu bir həftə, 10 gün, 15 gün çəkəndə ərzaq məhsulundakı maşını açırsan ki, maşında mal xarab olur. Bu bir. İkincisi, maşının özünə hər dayanan günə görə 100 dollara yaxın, təqribən 170 manata yaxın cərimə ödənilməlidir. Maşınlar artıq qalırlarsa, 48 saatdan artıq qalırsa, artıq cərimə ödənilməlidir logistika şirkətlərinə. Bax, belə bankrot olur insanlar və bazara girmirlər. Və bazarda insarçılığı belə yaradırlar, yoxsa zorla yaratmırlar, güclə yaratmırlar, çox mədəni şəkildə yaradırlar. Üzvə gülə-gülə yaradırlar. Elə bir şərait yaradırlar ki, sən bir daha o malı ölkə gətirmək haqqında fikirləşməyəsən belə. Ona görə bax, problem, bax, bu sadaladığım problemlər hamısı toparlananda ölkədə qiymət artımının əsas driveri, əsas hərəkət verici qüvvəsi məhz gömrük komitəsi olduğu üzə çıxır.